Son sutka ərzində və bugün səhər saatlarında Ermənistan silahlı qüvvələri bölmələrimizi və yaşayış məntəqələrimizi top və mina atanlardan atəşə tutub. Bütün hallarda düşmən cavab atəşi ilə susturulub. Gecə döyüş əməliyyatları əsasən cəbhənin Ağdərə və Xocavənd istiqamətlərində aparılıb. Hücuma cəhd göstərən düşmən şəxsi heyət və hərbi texnika sarıdan xeyli itki verərək geri çəkilməyə məcbur edilib. Hazırda qoşunlarımız bütün döyüş bölgələrində üstünlüyə malikdir. Qafqaz Info bildirir ki, xəbəri Azərbaycan Müdafiə Nazirliyi yayıb.